Cami 25 milyonu 170 milyon. Ey aka. Hani mə, xüsa kitab bilmiydiga ama adamdı biləyəpsinmi? Ha, meni xüsabım boyu üçün rap parası 25 milyon bolış kere. 170 milyon qatdan aldız. Ey, şunda uluq güllədə aldaş, yaxşı məz. Ha, 170 milyon qatdan aldız. Arxıcan. Ukecan, siz nimenge orsça haqqiz kere gəməz. Ona xan mənə bu uzikini təlləgən ekəndə. Bar yoğu, şunun arxını qoşub soplagən edim. Qalim. Altta şeyin bu uzunu. Qarganın nime gerek var ekan o'zini taqib. Gapirib yur. Shu ishni bekor qildingiz-a? Olib bersangiz olib qo'ying, arzimagan pul ekan-ku. Ey, 170 mingni qatta olaman. Hozir sizga jahl qilib bolamizga qaramay qo'yadilar. Kim ko'tarib yuradi keyin? Aytib qo'ying, men ko'tarib yurmayman. Qaraydilar, xavotir olma, qaraydilar.